Əziz və hörmətli izləyicilərimiz, hər kəsdən xahişimiz videomuzu bəyənək və abunə olaq ki, yeni xəbərlərdən hər kəs xəbərdar olsun. Öncədən təşəkkürlər. İllərdir Kremlin diktəsi ilə Rusiyanın tanınmış elm mədəniyyət adamlarının, ictimai siyasi xadimlərinin və sadə vətəndaşlarının SSR-nin bərpasının tələbi ilə bağlı Putini ünvanladığı məktublar və məhkəmələrdə qaldırdığı iddialar göstərir ki, Rusiya özünün işğalçılıq siyasətindən əl çəkmək niyyətində deyil. Rusiyada ictimai rəyin və kütlə psixologiyasının da buna hazırlanması üçün illərdir çox şaxəli iş aparılır. Ancaq Rusiya tarixi reallıqları nəzərə almalıdır. SSR-nin bərpası mümkün deyil və Rusiyanın varis kimi bu istiqamətdə atdığı addımlar sonda onun özünün parçalanması ilə nəticələnəcək. İndi hər bir millətin müqavimət hissi formalaşıb. Millətlər arası münaqişlər nəticəsində tarixə qovuşan SSR-i yaxşı nümunə deyil, bu dəfə onun varisi Rusiya millətlərin müqavimət addımları ilə parça-parça olacaq. SSR-i dağılarkən ilk və ən böyük zərbəni Azərbaycan aldı, ən ağır faciələri də azərbaycanlılar yaşadılar. Öz müstəqilliklərini əldə etmək üçün 20 yanvar hadisələri zamanı Rus tanklarının qarşısına əlyalın çıxan azərbaycanlılar indi dövlətsiz deyil. İndi azərbaycanlıların müstəqil dövləti, ordusu, iqtisadiyyatı, müəyyənləşdirilmiş sərhədləri, büdcəsi, konstitusiyası var və Azərbaycan qlobal dünyanın ayrılmaz tərkib hissəsidir. Azərbaycana hər hansı şəkildə müdaxilə Rusiyanın parçalanması ilə nəticələnəcək. Unutmaq lazım deyil ki, 1980-ci illərin sonlarında başlayan separatçılıq ermənilərdən maşa kimi istifadə olunması SSR-nin süqutunu şərtləndirən əsas amillərdən idi. 1992-1993-cü illərdə Rusiya Qarabağı işğal edərək ermənilərə təhvil verdi. Azərbaycanlı körpələri, qadınları, qocaları Xocalıda, Ağdamda və s. məhz erməni-rus birləşmələri qətlə yetirdi. 30 il ərzində 1 milyona yaxın məcburi köçkün ən ağır həyat şərtləri altında yaşamalı oldu. BMT-nin 1994-cü ildəki hesabatında göstərilir ki, müharibə zamanı ermənilərin təcavüzü nəticəsində Azərbaycana 53 milyard dollar maddi ziyan deyib. Azərbaycanın 30 il ərzində müəyyənləşdirdiyi müstəqil və monolit siyasət Qarabağın işğaldan azad olunmasını şərtləndirən əsas amillərdən biri kimi dəyərləndirilməlidir. Rəsmi Bakı işğal altındakı torpaqları azad etmək üçün regional və qlobal situasiya yaratmalı idi və bunu bacardı. Ancaq nəticədə Rusiya bu dəfə sülh məramlı adı altında gəlib Qarabağa Azərbaycan torpaqlarına daxil oldu. İndiki halda və mövcud şəraitə uyğun olaraq Rusiyanın Qarabağdakı hərbi kontingentini sülh məramlı adlandırırıq. Ancaq bir müddət sonra Rusiyanın Qarabağa işğalçılıq niyyəti ilə daxil olduğunun bir daha şahidi olacağıq və növbəti mərhələdə məhz buna görə Rusiyanı ittiham etməkdən də çəkinməyəcəyik. Digər ölkələr kimi Azərbaycan da bu məsələdə konkretləşdirməlidir. Qazaxıstandakı hadisələr son deyil, proses davam edəcək. Biz Rusiyanın Ukraynaya hərbi təcavüzünü gözlədiyimiz halda xoşagəlməz olaylar Qazaxıstanda baş verdi. Unutmamalıyıq ki, Rusiyanın Azərbaycanla bağlı strateji planlarının sərhədləri yalnız Qarabağa sülh məramlı adı altında qoşun yeritməsi ilə məhdudlaşmayacaq. Rusiyanın Qarabağa hərbi kontingent yeritməsi həm də Ermənistana hesablanmış addım idi. Yəni, biz Rusiyanın Azərbaycanla bağlı təcavüz planlarının başa çatdığını düşünə bilmərik, bu ən azı sadəlövlük olardı. ABŞ-Rusiya münasibətlərinin aqressiv mərhələyə daxil olduğu bir ərəfədə regional dəyişikliklər qaçılmazdı. Rusiya özünün təhlükəsizlik kəmərini bu dəfə başqa şəkildə qurub Belarus, Gürcüstan, Ukrayna, Qazaxıstan, Kreml bu ölkələrin hər birinə açıq şəkildə təcavüz edib, Gürcüstanla müharibə aparıb. Azərbaycana da iki ölkə arasındakı müharibənin nəticəsi kimi daxil olub. SSR-nin əsas baza dövlətlərindən olan Ukraynanı öz iradəsinə tabe etmək yalnız müharibədən və bu müharibədə Rusiyanın qələbəsindən keçir. Keçmiş Sovet ölkələrinin hərəsindən biri ki, ərazi zəbt etməklə yeni formatda imperiya quracağına inan Rusiya hələ ki ciddi müqavimətlə rastlaşmır. Belə deyək, hələ ki ABŞ özünün planlarını işə salmayıb. 1983-cü ildə ABŞ prezidenti Reagan SSR-nin dağılması üçün açıq şəkildə müdafiə təşəbbüslərini açıqlamışdı. ABŞ-ın ilk addımlarından sonra SSR-in müvazinətini itirdi, başı daxili problemlərə qatışmış oldu və ruslar yenidən qurma siyasətinə başladılar. Amma yenə də nəticə olmadı, SSR-i darmadağın oldu. Rusiyanın Qazaxıstana gözlənilməz məqamda daxil olmasının əsas səbəblərindən biri Qazaxıstanda aparılan milliləşdirmə siyasəti idi. Qazaxıstanın sabiq prezidenti Nazarbayev Latın əlifbasına keçidlə bağlı açıq mövqeyini ortaya qoymuşdu. Rusiyanın təzyiqlərindən sonra o, rus dilində çıxan nəşrlərin fəaliyyətlərini kiril əlifbası ilə davam etdirəcəyini də demişdi. Prosesin sonu görünürdü, rus dili arxa plana keçirdi. Eyni zamanda Nursultan Nazarbayev Qazaxıstandakı türklərin sayının 70%-ə qədər qalxmasını təmin edə bilmişdi. SSR-i dağılanda bu rəqəm 50% civarında idi. Qazaxıstan ötən ilin dekabrında xidmət sektorunda rus dilindən imtina etdi. Bundan dərhal sonra Kreml Qazaxıstanda rus dilinin və rusların sıxışdırılması ilə bağlı çıxışlar sərgilədi. Bugünkü şəraitdə həmin çıxışların sahibləri Qazaxıstanın şimalının Rusiyaya birləşdirilməsindən danışırlar.
Bütün hallarda Rusiya üçün bəhanələr həmişə mövcuddur. Rusiya prezidenti Putin rus dili ilə bağlı həssaslığını həmişə qabardıb. Təbii ki, bu Putinin rus dilinə olan sevgisindən yox, Rusiyanın imperialist və yırtıcı maraqlarından irəli gələn egoizmdir. Rusiya Qazaxıstana təcavüz etməklə həm işğalçılıq siyasətini reallaşdırdı, həm də oradakı milliləşdirmə siyasətinə mani oldu. Qazaxıstandakı hadisələrdən Azərbaycan mühüm nəticələr çıxarmalıdır. Dövlətin yeni strateji hədəfləri müəyyənləşdirilməli, xüsusilə Rusiyadan gələn təhlükələrin, risklərin bütün variantları təhlil edilməli və praktiki işlər həyata keçirilməlidir. Azərbaycanda uzun illərdir milliləşdirmə siyasəti həyata keçirilir, işğal altında olan torpaqların azad edilməsi də bu milliləşdirmənin bir tərkib hissəsidir. Rus milli yox, milli kadrların önə çəkilməsi prosesinə də başlanılıb. Eyni zamanda ölkənin müxtəlif sahələrində Rusiyaya bağlılığı şübhə doğurmayan çox ciddi vəzifə sahibləri öz vəzifələrindən çıxarılıblar. Azərbaycan gecikmədən günü bugündən etibarən ölkə həyatının bütün sahələrində səfərbərlik elan etməli, ciddi tədbirlər həyata keçirilməlidir. Rusiyanın ölkəmizdəki bütün rıçaqları tam nəzarət altına alınmalı, onların hərəkət trayektoriyası, fəaliyyət prinsipləri aşkara çıxarılmalıdır. Azərbaycanın ordu və güc strukturlarında mikroskop araşdırma işlərinin aparılması təxirəsalınmaz işlər həyata keçirilməlidir. Qazaxıstandakı hadisələrin təhlili göstərir ki, oradakı proseslər Rusiyanın uzun illərdir formalaşdırdığı rıçaqlar vasitəsilə yönləndirilir. Necə ola bilər ki, 160 minlik ordusu olan Qazaxıstan öz ölkəsində sabitliyi bərpa edə bilmir, 3000 rus sülh məramlısına ehtiyac yaranıb. Deməli, ruslar ilk olaraq ordunu özlərinə tabe ediblər, ordunun milli qərarların icrasına yönələn fəaliyyəti tamamilə bloklanıb. Əsas məqsəd isə Rusiya ordusunun ölkəyə gəlməsini təmin etmək olub. Başqa cür desək, Qazaxıstanda yerli əhalini gülləbaran edən rus əsgərlərə niyə silahsız əhali cavab verir? Qazaxıstan ordusu niyə rus əsgərlərinə cavab vermir? Deməli, Qazaxıstan ordusuna diktə edən şəxslər Rusiyaya bağlı adamlardır. Ona görə də ordunun milliləşdirilməsi hər bir ölkə üçün, eləcə də Azərbaycan üçün prioritet olmalıdır. Sabah hər hansı bir təcavüz olarsa, silahsız əhali yox, işğalçıların qarşısına ordu çıxmalıdır. Elə müstəqil dövlətin ordusunun da əsas məqsədi budur. 2022-ci ilin dekabrına və 2024-cü ilin Rusiyadakı prezident seçkilərinə qədər olan dövrün həssaslığı nəzərə alınmalıdır. Bu dövr ərzində Putin dünyaya fərqli və daha geniş əraziyə sahib Rusiyanı təqdim etmək niyyətindədir. Paşinyan KTMT-nin iclasında Azərbaycanla bağlı sərsəmləyib. Xəbərlər bugün xəbər verir ki, Qazaxıstanın təşəbbüsü ilə çağırılan KTMT Kollektiv Təhlükəsizlik Şurasının növbədənkənar sessiyası olub. Sessiyada Nikol Paşinyan çıxış edərək Azərbaycanın ünvanına böhtanlar səsləndirib. Qazaxıstanda olduğu kimi Dağlıq Qarabağda 44 günlük müharibədə kənardan terrorçular gətirilmişdi. Biz beynəlxalq terrorçularla üz-üzə qalmışdıq. Kollektiv Təhlükəsizlik Müqabiləsi Təşkilatına üzv dövlətləri yeni təhlükələrlə üz-üzə qala bilər, Paşinyan cəfəng sözlər danışıb.